İmanol Semiz Nuru kızı 1964-cü il avqustun 22-sində Bakıda doğulub, orta məktəbi Ağdamda bitirib. 1986-cı ildə Axundov adına Rus dili və ədəbiyyatı institutunu fərqlənmə ilə bitirib. Daha sonra Ağdamda kənd məktəbində Rus dili və ədəbiyyatı müəllimi işləyib. 2003-cü ildə Mədəniyyət qəzetində baş redaktoru müavini olub. 2006-cı ildə Dıştan və Ümid Uşaq jurnallarının yaradıcı heyətinin direktoru, İctimai Radioda yayımlanan çox bilmiş uşaq verilişinin redaktoru və aparıcısı olub. Göz Uşağı jurnalının redaktorudur. Sərpələn, Sarı Qız, Qız və Qız, Ah Xoruzun Hekayəti, Ziya ilə İki Gün, Ağca və Cübbulu, İhbətdənin Maceraları, Ayşu və Ay kimi əsərləri var. Tofiq Mahmud adına mükafatın laureatıdır. Beynəlxalq Uşaq Kitabları Şurasının Hans Christian Andersen mükafatı və Qızıl medalının ilk namizədidir.